Şirvanda yanğın baş verib. Hadisə bu gün gecə radələrində şəhərin Mehmandarov küçəsində qeydə alınıb. Belə ki, yanğın ərazidə yerləşən köhnə obyektdə baş verib. Yanğın 20 kvadrat metr sahəni əhatə edib və obyekt tamamən yanıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin texnikası və canlı qüvvəsi cəlb edilib və yanğının yaxınlıqda yerləşən evlərə keçməsinin qarşısı alınıb. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə zamanı ölən və ya xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır. Mirsah İbrahiloğlu, Doğru TV, Şirvan.